Dövlət Statistika Komitəsində aparılmış keyfiyyəti idarəetmə sisteminə dair auditin nəticələri bəlli olub. Nəticələr komitə yanında Statistika Şurasının iclasında açıqlanıb. Bildirilib ki, komitənin rəsmi statistik məlumatların istehsalı və yayılması sahəsindəki fəaliyyəti müasir beynəlxalq standartlara tam uyğundur. Buna əsasən Dövlət Statistika Komitəsi ISO 9001-2015 keyfiyyət idarəetmə sisteminə dair uyğunluq sertifikatına layiq görülüb. Bu sertifikatı statistika orqanlarından MDB məkanında ilk təltif olunan məhz Azərbaycanın statistika komitəsidir və bu sertifikat nəinki komitədə qurulan bu proseslərə verilən, o proseslərin beynəlxalq standartlara uyğunluğunu təsdiq edən, eyni zamanda bizim 13 yerli statistika orqanlarında da bu proseslərin beynəlxalq standartlara uyğun qurulmasının təsdiq edən bir sənəddir. Və eyni zamanda qeyd edim ki, bu Azərbaycanda da mərkəzi icra hakimiyyəti orqanları arasında ilk bu sertifikatı alan məhz Dövlət Statistika Komitəsidir. Bunun üçün ötən il yarım müddətində çox böyük işlər görülmüşdür bu sertifikatın əldə edilməsi üçün. Biz uzun yol keçmişik.